Bilirsiniz, mən də sizin studiyada aparılan müzakirələrə qoşulan və həmkarlarının bir narahatçılığını ifadə edirəm. Nəyə görə məhz Xankəndi? Dediyimiz kimi Qarabağda Rusiyanın baş konsulluğunun açılması ilə əlaqədar, yaxud da ki, açılması ola biləcək çoxlu rayonlar var. Ağdam var, nə bilim, Cəbrayıl var, Zəngilan var və s. və s. Nəyə görə Rusiya məhz Xankəndini seçib və bu seçim məni də həmkarlarım kimi narahat edir. O cümlədən Azərbaycan ictimaiyyətində müəyyən şübhələr doğurur. Rusiya əgər həqiqətən sadəcə baş konsulluğu açırsa və bu konsulluğun fəaliyyəti məhz Rusiyanın regionda siyasətini həyata keçirmək, yaxud da ki, Rusiya vətəndaşlarını, o cümlədən Rusiyaya səfər edən Azərbaycan vətəndaşlarını viza və digər məsələlərlə yardımcısı olmaq istəyirsə, nəyə görə məhz Xankəndində və bu Xankəndinin seçilməsi məsələsi müəyyən qədər şübhələr doğurur və narahatçılığa səbəb olur. Və ümumiyyətlə götürüldə isə mən Rusiyanın Qarabağda, təbii ki, Xankəndi nəzərdə tutmuram, Qarabağda konsulluq açmaq məsələsinə müəyyən münasibətim və yaxınlaşmam var və bu bir qədər fərqli münasibət ola bilər. Ona görə ki, mən hesab edirəm ki, Rusiyanın Qarabağda konsulluq açması əsas iki səbəblə bağlı ola bilər. Birinci səbəb təbii ki, iqtisadi səbəbdir. Bildiyimiz kimi, yaxın 20 ildə Qarabağ həm Azərbaycanın, həm region dövlətlərinin diqqəti mərkəzində olacaq və burada bildiyimiz kimi iqtisadi boom yaşayacaq və Azərbaycan bu regionu həm Azərbaycanın, həm də ki, regionumuzun, yəni Cənubi Qafqaz regionumuzun ən inkişaf etmiş iqtisadi bölgəsinə çevirməyi planlaşdırır və bu istiqamətdə addımlar atılır. Və mən hesab edirəm ki, bir tərəfdən məhz bu iqtisadi investisiya məsələlərində öz payının olmasını planlaşdırır və Rusiyanın şirkətlərinin burada ciddi şəkildə təmsil olunmasına çalışır və bu məqsədlə konsulluq açmasını məsləhət görə bilər, yaxud da ki, konsulluq açmasına çalışa bilər. İkinci məsələ isə, İstərdim ki, bu məsələ ilə bağlı birinci rəyinizi öyrənim, daha sonra ikinci məsələ ilə bağlı da fikirlərinizi məmnuniyyətlə eşidəcəyik. Az öncə vurguladınız ki, Rusiya tərəfi orada yəqin ki, belə deyək də, işgüzar məqsədindən bir sıra layihələrə də imza ata bilər, amma hazır ki, dönəmdə nə qədər Rusiya şirkəti orada təmsil olunur ki, buna gərək olsun? Yəni, ilkin olaraq həmin şirkətlər təmsil olunmalı, daha sonra baş konsulluq açılmalı deyilmi? Məhz elə şirkətlərin burada təmsil olunmuş şərait yaratmaq üçün Rusiya konsulluq yaratmağa çalışır. Məhz konsulluq yaradandan sonra Rusiya şirkətlərinin kütləvi şəkildə Qarabağ axının və ora axınının və ora investisiya yatmasının şahidi ola bilərik. Bunlar perspektivə işləyirlər. Rusiya bugünə deyil, perspektivə işləyir. Və əgər orada konsulluq bugün açırsa, yəqin ki, digər ölkələrdən irəli düşəcək investisiya qoymaq. Və Rusiyanın xəbəri var ki, artıq təkcə bölgə ölkələri deyil, o cümlədən Avropa ölkələrindən artıq Qarabağda iş görmək istəyən və Qarabağda investisiya yatmaq istəyən ölkələrin sayı artıq. Rusiya bir növü konsulluq açmaqla onları qabaqlamağa cəhd edir.